Salam hörmətli izləyicilerim. Bugün de böyle paxlava şekilli bir naxışı istedim göstereyim. Bu da sapım. Böyle bir 100 gramlı 200 metrelik sapdır. Sapım 400 yox, 200 gram, 100 gram 200 metrelik bir sapdır. Bunun için indi öyle 100 gramlı 200 metrelik de sap götüreceğim toxumağa. Bu da eyni saptandır. Kısa formada götüreceğim. Bir naxışı göstereceğim. Pütöv gösteren değilim. Böyle bir 16 ilmeği yığıram bura. Milimin üstüne. 2 3 4 5 6 7 8 9 10 11 12 13 14 15 16 ilmeği. 16 ilmeği yığdım bir üstüne. İndi iki sıra bu rezinka hissəsini toxuyacağım. Rezinka toxumuram, iki sıra toxuyacağım. Kim ne kadar istiyor toxuya bilər rezinka hissəsini. Ben bir ters bir düz toxuyacağım. Bu düz üzüdür. Düz üzündən de bir ters bir düz toxuyuram. Arxa üzdən de bir ters bir düz. Arxa üzdən de indi tersleri ters, düzleri de düz toxuyuram. İndi düz üzdən ilmələr hamısını düz toxuyuram. Tərsləri də düz toxuyuram. Düzləri də, ilmələri düz olsun. Bura düzdür, düz üzündən hamısını düz toxuyuram. Arxa üzdən isə hamısını ters toxuyuram bir sıra. Burada düz düzdür. İlmelerin hamısı düzdür. İndi buradan kenar ilmeği götürürüm. Bir ilme düz toxuyorum. Buradan 8 ilme ters toxuyorum. 2 3 4 5 6 7 8 ilmek 2 ilmek düz yine bu ilmekler de yine ters toxuyorum.
Arxa üzdən yenə hamısını təs toxuyuram. Bura arxa üzüdür. İlmələri hamısını tərs toxudum. İndi bu yüzden yine buradan götürdüm. Bu ilməni düz ilməni. Bu yanındaki tərsinə dəyişirəm yerin. Formada. Tərsi boyunu keçirdirəm. Buradan tərs toxuyuram. Düz ilməni ilə düzə toxuyuram. İndi bunları yenə tərs toxuyuram. 1, 2, 3, 4, 5, 6 ilmə burada tərs olur. Bir ilməni buradan çevirdik ona görə. Bir ilmə də buradan çeviririk. Burada da tərs ilməni birin bu tərəfə keçirdirəm. Bu düz ilməni bu yana. Düzü elə düzdə toxuyuruq olduğu kimi bu tərsi tərs toxuyuram. Burada 2 ilmə düz idi. Bu birisi düzü bu tərəfə çevirirəm. Bu tərs ilməni elə tərs toxuyuram. Bu düzü düz. Yandakiler de yine ters. İndi arxa üzdən yenə hamısını tərs toxuyuram. Arxa üzdən ilmələr hamısı tərsdir. İndi buradan düz üzüdür yenə kənardakı yenə götürdüm. Burada bu bir ilməni tərs toxuyuram yenə. Bu düz ilməni yenə yerini dəyişirəm bu birisinə. Yanındakına. İçəri. Bunu tərs toxuyuram. Tərsə elə tərsdə toxudum. Bu düz ilməni düz toxuyuram. Yanındakiləri tərs. Tərs ilmələrdir bunlar. Bunları elə tərsdə toxuyuram. 2, 3, 4. Burada 4 ilmə qaldı. 5 qalıb. Bu 5-incini çevirirəm bu birisi düzlə. Bu düzü boyuna keçirdib düzdə toxuyuram. Bu izi keçirdiğim tersi ters dokuyorum. Bu ortada da iki ters vardı. Bunları ters dokudum. Bu düzle bu birisini tersin yerin yerine değiştiriyorum. Bunu bu tarafa çeviriyorum. Birin sağa, birin sola. Tersi ters dokudum. Düzü de düz. Yanındakiler de ters. İndi arka yüzden yine olduğu kimi ters dokuyamamsın.
formada. İndi yine bu kənardakı ilmələri toxuyuram, təsləri. Bu yanda elə bir artır, o tərəfdən azalır tərs ilmələr. Bu düz ilməni yenə bu tərsindən dəyişirəm. Tərsini gətirirəm qabağa, birinci toxuyuram. Sonra da düzü. Düzü də düz toxuyuram. Yenə tərs. 2. İndi yenə də bu düzlə bu tərsin yerini dəyişirik. Elə bir sağa tərəf dəyişirəm. Birinci düzü toxuyuram, sonra tərsi. Tərsləri toxudum. Aradakı tərslər artır, kənardakilər azalır. İndi buradakı düzü bu tərəfə, sola tərəf dəyişirəm. Yenə olduğu kimi tərsi tərs toxuyuram. Düzü də düz. İndi arxadan yenə hamısını tərs toxuyuram. İndi bu yüzden yine tersleri tokuyorum. Evvel bu tarafta tersler çok idi, burada yok idi. İndi bu taraftan tersler artır, bu taraftan azalır. Bu düz ilmeni yine bu yanındakine değiştirelim. Tersi ters toxuyuram, yine düzü düz. Bu düzünün de bu tersin yerini değiştirin. Aradaki tersler de toxuyuram. Kənardakı tərsinə də bu düzün yerini dəyişirəm. Yenə arxa üzdən hamısını ters toxuyuram. İndi bu yüzden bura düz üzüdü. Buradan bu ilmeler koyuram. Bu düz ilmeleri tezeden çeviriyorum bu tarafa. Ortada iki düz ilme var.
Onu çeviriyorum bu tarafa. Bu bir silmeyi de bu tarafa çeviriyorum. Birini sağa, birini sola. İki tane düz ilmedi. Yine tersler ters dokunur. Düzler de düz. İndi yanındaki tersler de ters dokuyorum. Bunu tokudum. Bu düz ilmeğini buradaki bu kenara düşüp de bu tersi tokuyandan sonra bu düz ilmeğini çeviririm yine bu tarafa tersi geçirdim o bir tarafa. Düzü yine düz tokuyorum, tersi de ters. Bu formada ilmeleri çeviriyor bir tarafa. Bu tokunan kadar burada paklava şekli alınır. Bu paklavanı tokuyacağım ahıra kadar. Bu yüzden yine ters. Bu düz yüzden yine tersleri tokuyorum. İki, üç, üç ters düşürdüğüm bu tersine bu düzün yerini değiştireyim. Tersleri yine ters tokuyorum. Tersi de tokudum. Bu düzünü yine bu birisi yanındaki tersine bu tarafa sola değiştirem yerin. Yine tersi ters. Bunların tokunuşu değişmiyor. Tersler ile ters tokunur. Düzler de düz. Yine bu tersleri tokuyorum. Bu düzle bu birisi tersin yerin de, yanındaki değiştirem. Bu tarafa geçiririm düzü. Ters o tarafa. Tersleri de tokuyorum. Arkadan yine hamsi ters. Burada düz yüzden yine tersleri tokuyorum. Bu tersine bu düzün yerini değiştireyim. Tersleri de yine ters tokuyorum. Bu düzlüğün de yanındaki tersin bu tarafa. Sola taraf. Tersi ters dokudum. Düzü de düz. Bu düzü yine bu yanındaki tersine değiştireyim. Tersi geçirdim o tarafa.
düzü toxudum, sonra tərsləri toxuyuram. Arxadan yenə hamısını tərs toxuyuram. Bu indi axırıncı sıradır. Yenə bu tərsi düzü keçirdirəm, bu tərsi bu yana, düzü bu yana. Düzü düz toxudum, tərsi də tərs. Bu düzləri də yerini dəyişirəm, bu tərsinə düzü keçirdirəm sola tərəf, tərsi toxuyuram. İndi düzü toxuyuram. Burada bu iki düz qalandan sonra iki dənə düz qaldıqdan sonra burada belə paxlava alınır. Təzədən yenə yerlərini dəyişirik. Bu tərəfdəkin sağa, bu tərəfdəkin sola. İndi bu qısa olduğu üçün bir dənəsini göstərmişəm paxlavanın. Belə neçə paxlava olanda yan-yana çox da gözəl görünür. Sağ olun, bəyəndinizsə abunə olmağı, bəyən düyməsini də basmağı unutmayın. Gələn videomda görüşənə qədər.